Dövlət Pedagoji Universitetində tələbə gənclərin gələcəyin qurucuları adlı birinci forumuna yekun vurulub. Layihənin məqsədi region və paytaxt gəncləri arasında əlaqə yaratmaq və ideya mübadiləsini təmin edəcək fikir körpüsü qurmaqdır. Bununla yanaşı gənclərə hər tərəfli bilik və bacarıqlara yiyələnmələri üçün düzgün istiqamət göstərməkdir. Forum çərçivəsində özünü inkişaf etdirmək, regionlarda təhsil alan tələbələrlə dostluq əlaqələri qurmaq istəyən hər bir tələbə üçün əlverişli dialoq mühiti yaradılıb. Forum Pedagoji Universitetin Quba, Cəlilabad və Ağcabədi filiallarında da keçirilib. Forum tələbələrin sualları, fikirləri ətrafında müzakirələrlə davam edib. Yekunda bəyannamə qəbul edilib.